Neft bizim diyor, gaz bizim diyor. Ya yeter de biz alçaltırız bu qurumların karşısında. Cənab prezident, yeter bu kadar vətəndaş əzmi. Ya yeter, 165 manat cərimə yazıb bu bizə. Kanalımıza müraciət edən Naftalan şəhər sakini 2-ci qrup Qarabağ 50 Məhəmmədov Bəhruz Məhərrəmoğlu ölkə başçısı İlham Əliyevə müraciət edərək deyir ki, mən Rövnəq Abdullayevin cibini mi doldurmalıyam? Yeter artık, Rövnəq Abdullayev danışığını bilmir. Erməniyə pulsuz qaz verir. Biz kimə müraciət edək, nəyə görə biz alçalmalıyıq deyir. Şikayetçi onu da qeyd edir ki, smart tipli sayağacını dəyişdirərək əvəzinə mexaniki sayağac quraşdırılıb və 165 manat isə cərimə yazıldığını deyir və ölkə başçısına müraciət edir. Daha ətraflı video sujetdə. Mən Naftalan şəhər sakini Məhəmmədov Bəhruz Məhərrəmoğlu. İkinci qrup hərbi əliləm. Vətən müharibəsi iştirakçıyam. Cənab prezident, buradan sizə səslənirəm. Mən bu sokarın cibinimi doldurmalıyam. Rövnəq Abdullayevin oğlu geçsin, bahalı əşyalar alsın, uğraşsın və bahalı silahlar alsın, ayovuna çıxsın. Plus orada işləyən bədəl öz cibini doldursun. Neft bizim deyil, qaz bizim deyil. Yeter de biz alçaltırız bu qurumların karşısında. Cənab prezident, yeter bu kadar vətəndaş əzmi. Yeter, 165 manat cərimə yazıb bu bizə. Smart kart durmuşdu da bu mexaniki şotik nəyə lazım idi ki? Bu mexaniki sayğası nəyə lazım idi ki? Yani niyə vətəndaş belə sınmalıdır, alçalmalıdır bəzi qurumların qarşısında? Niyə, nədən, nə üçün? Dədəm daxmasına gəlib yerləşmiş. Şu an daxma deyəndə millət məni qınamasın, fakt belədir, mən yaşadım bir yerdə. Amma intəsi ki, lazım deyil bu qədər vətəndaş alçaltmaq. Rustan Əliyevə məlumat verirəm. Rustan Əliyev deyir, mənlik deyil. Demək, Rustan Əliyev icraçıdır da. Sokarın prezidentinin, vice prezidentinin əmrini icra edir də. Kime dərdimizi deyək, kime müraciət eləyək ki, biz belə alçalmayaq, belə sınmayaq. Yetmədi bu qədər. Bax, durubdur, bax. Bax, görürsünüz şotiki. Bax, şotikə baxın, mexanikdir. Ha, durmuşdu da bu smart kartla olan. Nə var idi ki bu sizə? Nə ödədiyimizi, nə verdiyimizi, nə aldığımızı da bilirdik. Yetər danışa bilmirəm, dilim topuq deyil, cənab prezident mənim. Dilim topuq deyil. Millətinizi, xalqınızı, vətəndaşınızı asındırdırın onun bunun qarşısında. Savadsız insanların qarşısında. Rövnəq Abdullayev danışığını bilmir. Bir dənə müsahibə verə bilmir. Erməniyə qazı pulsuz verir. Başqa ölkələrə 5 qəpiyə verir. Amma onu BP-dən pulsuz alır bu qazı. Niyə? Niyə bizə bu qədər qiymətə verirlər? Və əlavədə, burada əlavə yazır bu. Bu çox yazır. Bu qədər yetmədi. Bəs dedim də, yetər də, bu qədər yetər. 5 tot torpaq ala bilmirəm. 5 tot torpaq ala bilmirəm. Yaşadığım Azərbaycandır. Çox şey deyim mən. İnternet çəkdirir sənin 185 manata. Başqa rayonlarda heylə deyil. Başqa rayonlarda gəlir çəkir, sənin modemini də verir. Heç nə almır səndən. 25 manat ayda pul ödəyirsən. Amma mən ayda 15 manat pul ödəyirəm. 185 manata da internet çəkdirmişəm. İnternet də sıfır vəziyyətdədir Naftalanda. İmən nə bu mənim internetim. Niyə? Geç sələm götürüb gətirib internet çəkdirmişəm imən. Niyə? Niyə belə olmalıdır ki? Niyə vətəndaş belə alçalmalıdır ki? Özü də məni kimi vətəndaş. Niyə?